Hoş gördüğünüz izleyiciler, 24 dergeli programımızda sizinlik. Bugün yine de ülkenin esas gündem olayları olan son hapisler hakkında danışacağız. Məlum olduğu kimi son 5 ayda 4 icra başçısı ve 1 keçmiş icra başçısı ve nihayet Azərbaycan Respublikası Mədəniyyət Nazirliyində yenə də Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən ciddi yoxlamalar aparılıb və həmin yoxlamaların nəticəsində Mədəniyyət Nazirinin müavini və idarə rəisi artıq nəzarət altındadır və son həbslər dalğasında ən çox gündəm yaradan həbslərdən biri də məhz İmişlidə oldu. Elə ona görə də həm ölkədəki həbslər dalğası, həm də ki İmişlidəki həbsin detalları haqqında verilişimizə deputatlığa keçmiş namizəd, eyni zamanda Sosial Strateji Tədqiqatlar Analitik Araşdırmalar Mərkəzinin direktoru, İctimai Fəal İlqar Hüseynini dəvət etmiş. İlqar bəy, xoş gördük. Xoş gördük. İlqar bəy, elə ilk öncə bu əsas son həbslərdən başlayaq danışmağa. Əgər bizim bununla bağlı sujetimiz də var, onu izləyək, elə ondan sonra onun ətrafında danışaq. Olar, buyurun. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafeylərini mühüm zərər vuran, çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən əməliyyat istintaq tədbirləri həyata keçirilir. Bu barədə DTX-nın İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. DTX-nın yaydığı məlumata görə, əməliyyat istintaq tədbirləri zamanı Mədəniyyət Naziri Əbülfəz Qarayevin müavini Rafiq Bayramov saxlanılıb. İlqar bəy, necə dəyərləndirirsiniz? Nə baş verir ülkədə? Bu həbslərin mahiyyəti nədən ibarətdir sizcə? Ümumiyyətlə, son həftələr, son aylar ölkədə çox maraqlı bir tendensiya baş verir, tendensiya baş alıb. Bu da xeyli sayda vəzifəli şəxslərin həbsi gündəmi demək olar ki, Azərbaycan ictimai siyasi gündəmində ən aktual olan məsələlərdən biridir. Məhz bu məsələlərə biz bir neçə müxtəlif faktorlar üzərindən yanaşmağımız mənə elə gəlir ki, doğru olar. Bilirsiniz ki, Azərbaycan artıq çox ciddi bir problemlər mərhələsinə qədəm qoyub. Dünyada baş verən qlobal dəyişikliklər, xüsusən koronavirus pandemiyasının dünya iqtisadiyyatına vurduğu ciddi ziyanlar, eyni zamanda demək olar ki, əsas gəlirləri neft amili üzərində qurulmuş Azərbaycanın dünya bazarında neftin deyək ki, qiymətinin kəskin şəkildə azalması iqtisadiyyatda çox ciddi şəkildə çöküşlə nəticələnir, hələlik bu proses baş verir və bilirsiniz ki, post-pandemiya dövründə iqtisadiyyatın hansı istiqamətə yönələcəyi və hansı imkanlar daxilində belə deyək, qaldırılması imkanları ortaya qoyulacaq, hələ bu da çox ciddi suallardan biridir və belə bir dönəmdə ölkədə demək olar ki, Azərbaycan vətəndaşlarının gözləntiləri yalnız neft və neftin yaratdığı bizim ölkəmizdə ehtiyatlar üzərinə yönəlmişdi və vətəndaşlar hesab edirdilər ki, əgər bugünə qədər neft ehtiyatlarımızdan gələn gəlirlərimiz kifayət qədərdirsə, demək ki, vətəndaşların rifah halının yaxşılaşdırılması hələ də mümkün variantlar üzərində imkanlar tükənməyib. Amma mənə elə gəlir ki, artıq bu problem özünü doğrultmadı, bu məsələ özünü doğrultmadı. Vətəndaşlarımızın, regionlarda olan vətəndaşlarımızın demək olar ki, əsas narazılıq mənbəyi yerli icra hakimiyyəti orqanlarından idi və bu mənada dövlətin bu, deyək ki, həmin o narazılığın fonunda vətəndaşlar qarşısında olan bir növ öhdəliklərinin yerinə yetirilmək kimi addımlar atmağa başladı və dərhal neynədi? Müəyyən, belə deyək ki, toplumun, müəyyən insanların, vətəndaşların, deyək ki, narazılığının
karşısını almaq məqsədiyle məhz onların narazı qaldığı yerli icra hakimiyyəti organlarının rəhbərlərinin həbsinə start verdilər. Yəni o narazılıq bumunun qarşısını almaq. O narazılıq bumunun qarşısını almağa yönəlik bir silsilə tədbirlərdən biridir. Mən hesab eləmirəm ki, bu ciddi islahatlardır. Bunu düzdür, ölkəmizdə yeni bir siyasi dönem kimi, yeni bir islahatlar dalgası kimi təqdim olunmasına baxmayaraq, hesab edirəm ki, bu islahatlar deyilən məfhum ümumiyyətlə həbslərlə başlamamalıdır, həbslərlə özünü göstərməməlidir. İslahatlar çox böyük bir paket halında olmalıdır və mən bu baxımdan hesab edirəm ki, bu məsələlərə hardasa bir növ özünü mühafizə və özünü belə sığortalama. Deyək ki, sığortalama kimi dəyərləndirmək olar. Və biz düşünmürəm ki, bu həbslərin belə deyək ki, sonu əgər ölkədə çox ciddi, xüsusən kiçik və orta sahibkarlığın inkişaflı istiqamətində çox ciddi konkret layihələrin və islahatların aparılması, həyata keçirilməsə, bu həbslər özünün belə deyək ki, effektiv nəticə verəcəyinə hər halda bir o qədər də inanmıram və düşünürəm ki, məsələni həbslərlə deyil, daha ciddi islahatlarla davam etdirməyə. İlqar bəy, əslində son 5 ayda 5 icra başçısı həbs olunubsa, ölkədə 80-dən artıq icra başçısı var. Əgər icra başçıların hamısının qapısına o qara maskalılar gələcəksə, bundan ötürü, baxın, hər ilə 10-12 icra başçısı düşür. Yəni, bu da ardıca 8 il zaman aparır. Təxmin hesablamalarımıza görə 2027-ci ilə qədər gərək bu. Amma bir məsələ də vardır. Həmin o, bugün təyin olunanlar 2027-ci ildə yenidən 5 il müddətinə icra başçısı olacaqlar. Onların həyata keçirdiyi, belə deyək ki, yeniliklər nədən ibarət olacaq, iqtisadi islahatlar nədən ibarət olacaq, onlar da özünü doğrultacaqlarmı, doğrultmayacaqlarmı, yenidən mi bunların da təzədəndən o yeni təyin olunmuşların həbsinə start veriləcək? Hər halda burada ciddi qüvvələr arasında həm də mübarizənin görüntüləri var. Mən düşünürəm ki, bu seleksiyon bir prosesi, məsələn, mən bu təxminən bir həftə bundan öncə sosial şəbəkədə belə bir təkliflə çıxış etmişdim ki, ümumiyyətlə biz əgər doğrudan da ciddi islahatlara start vermək istəyiriksə, tamamilə yerli icra hakimiyyətli strukturlarının hamısını bıraxmaq lazımdır. Gözəl. İlqar bəy, bir də maraqlı nüanslardan biri də bu təmizləmə işini, belə deyək, dırnaq içində, Biləsuvar, İmişli, Neftçala, Aran rayonları, bir də Axstafa neçə ay bundan qabaq oldu. Amma məsələn, Xaçmazda da belə bir fakt ortaya çıxmışdı Şəmsəddin Xamabayevin, amma həbs olunmadı. Sizcə burada niyə məhz Aran rayonlarından başlanması və Aran rayonlarından davam etməsinin bir özəl bir səbəbi var mı sizcə? Mən əslində düşünmürəm ki, bu sırf o iqtisadi zonanın belə deyək ki, seçimi hədəf olaraq götürülüb və yaxud da ki, sırf ona bağlı bir məsələdir. Əslində baxanda, burada fikir verirsinizsə, daha çox uzun müddət icra hakimiyyəti başçısı işləmiş şəxslər seçilir və bilirsiniz ki, ümumiyyətlə, Azərbaycan Respublikasında müəyyən iqtisadi zonalar bu və ya digər nazirlərə, belə deyək ki, kurasiya sistemi şəkilində bağlı fəaliyyət göstərirdi. İndi ola bilsin ki, Aran iqtisadi zonasına kurasiya olunmuş və onun kurasiyasına verilmiş hansısa daha iri çaplı məmurla bağlı, belə deyək ki, ola bilər ki, həmin təmizləmə işi məhz ona bağlı ola bilər və onun kurasiyasında olan kadrlar ola bilər. Bu da məhz Cənub Aran iqtisadi zonasının payına düşə bilər. Amma konkret olaraq məhz bu regiondan başlayaq deyə mən düşünmürəm ki, burada bir hansısa bir seleksiyada oynasın. Hər halda bu İmişlidən sonra daha çox etiraz doğuran rayonlar var. Məsələn, Sabirabadın Saatının adı hallanır. Siz düşünürsünüzmü o bir rayonlara da keçə bilər bu dalga? Bilirsiniz necədir? Bu dalganın keçməsi labüddür. Dalganın keçməsi labüddür. Çünki ümumiyyətlə, bu uzun müddətli icra hakimiyyəti başçıları vəzifəsini daşıyan insanlar, fikir versəniz, dövlət büdcəsinin talanma mexanizmi hər birində
demək olar ki, analoji olarak eyni mexanizmdən həyata keçilir və eyni vəsaitlər üzərində deyək ki, talançılıq baş verir. İlqar bəy, absurd görünən bilirsiniz nədir? Rayonda icra başçısı əgər korrupsiya qurşanıbsa, rüşvət faktı varsa, o rayonda hüquq mühafizə orqanları da, məhkəmə, prokurorluq, polis özəlliklə, indi məhkəməni biraz fərqli, yəni mövqeyi fərqlidir təbii ki. Onların bu məsuliyyətdən kənarda qalması absurd görünə bilər. Və yaxud da son illərdə audit xidməti var, nə bilim, müxtəlif nazirliklərdən, prokuraturadan, rayonlarda yoxlamalar aparılır. Bu yoxlamalar əgər uzun illərdən sonra orada nəsə ayırt eləyə bilməyiblərsə və bugün birdən-birə icra başçısının yaxasından tutub sən bunları talamısan demək, mənə elə gəlir ki, biraz qeyri-səmimi səslənir. Siz bir neçə dəfə İmişlidə deputatlığa namizəd olmuşsunuz. Yenə deyirəm, İmişli başqa rayonlardan fərqlənmir, amma sadəcə olaraq William Hacıyev ilə bağlı qalmaqallar o qədər böyüdü ki, ona görə siz bu verilişdə bir də İmişli haqqında danışmağı istədik ki, sizdən eşidək. Seçkilərdə durum necə idi? Yəqin ki, seçkilərlə bağlı da analoji vəziyyət bütün rayonlarda olduğu kimi idi, amma hər halda bir spesifiklik var. Mən istəyərdim seçkilərə toxunmazdan əvvəl bir qədər İmişlidə baş verən konkret bir neçə olaylarla bağlı, bir neçə iqtisadi, belə deyək ki, cinayətkarlıqla bağlı məlumat verəm. Bəli, bəli, buyurun. Və onun da davamlı olaraq həm də seçkilərlə bağlı öz fikrimi bildirəcəm. Əvvəla mən sizə deyim ki, yalnız 2018-ci ildə prezidentin ehtiyat fondundan İmişli rayonunda demək, az təminatlı ailələrin sosial imkanlarının yaxşılaşdırılması üçün 48 mənzillik binanın tikintisinə start verilib və o bina tikilərkən onun əsas təyinatı nəzərdə tutulub ki, istismar müddətini başa çatmış bir neçə belə deyək ki, çox mərtəbəli binalar sökülməli idi və həmin vətəndaşlar birbaşa o binada mənzil belə deyək ki, buna sahib olmalıdırlar, yeni mənzillə təmin olmalıdırlar. Əvvəl oradan başlayıram ki, niyə görə 3 milyon manat vəsait 48 mənzillik deyək ki, bir binanın tikintisinə ayrılıb. Təxmini mən bura verilişə gəlməmişdən öncə bir hesablama apardım. Demək, 48 mənzilin baxmayaraq ki, orada bir otaqlı da var, iki otaqlı da var, üç otaqlı da var. Mən ortalama bir rəqəm götürmüşəm. 48 mənzil üçün hər bir mənzilə 62.500 manat vəsait ayrılır. 62.500 manat. Təsəvvür edin ki, Bakı şəhərində özəl şirkətlər tərəfindən inşa olunan hal-hazırda mənzillərin, haradasa Xırdalan, Abşeron bölgəsində o mənzillərin yalnız üç otaqlının qiyməti elə 62.000 civarında deyil, bəzi yerlərdə hələ ondan da ucuzdur. Ancaq İmişli rayonunda nə boyda təminatlı mənzillər bunlar tikiblər ki, hər bir mənzilin qiyməti üçün 62.500 manat vəsait xərclənib. Mən bilirsiniz nəyim, mən ondan başqa Qızılkənd kəndində bizim İmişli rayonunun 624 şagirdlik məktəbin tikintisi üçün 1 milyon manat vəsait ayrılıb. Təsəvvür edin, Amerika Birləşmiş Ştatları səfirliyinin maliyyə dəstəyi ilə, vaxtı ilə tikilmiş eyni sayda şagird yerlik məktəblərin simetası bundan 3 dəfə, 4 dəfə bəzən ucuz olub. 2011-ci ildə Arion YMMC tərəfindən Heydar Əliyev Parkının və mərkəzinin tikintisi üçün 1,5 milyon manat vəsait xərclənib. 1,5 milyon vəsait xərcləndikdən sonra həmin vəsait xərclənib William Hacıyevdən əvvəlki Əbülfəz Ağayevin hakimiyyəti dövründə. Yalnız bundan bir qədər sonra William Hacıyev təyin edildikdən sonra yenidən 2 milyon manat həmin Heydar Əliyev Parkının, Heydar Əliyev Mərkəzinin tikintisinə vəsait ayrılıb. O vəsaitin hara xərcləndiyi ilə bağlı məlumat yoxdur ümumiyyətlə və Prezident İlham Əliyev İmişlidə bu İAŞ istismai obyektlərin açılışı ilə bağlı iştirak edəndə William Hacıyev, Əbülfəz Ağayevin dövründə həmin təmir olunmuş, restorasiya olunmuş, yenilənmiş parkı Heydar Əliyev Mərkəzi və Gənclər Mərkəzinin açılışını təqdim edərkən həmin o sonda aldığı 2 milyon manat vəsaitin bura yönəldiyi ilə bağlı təqdimat verib. Yəni ortada olan 1 milyon 400 min manat elə dərhalda
o büdcədən silinməyə yeyir. Bilmirdilər mi bunu? Yəni, bilirdilər. Mən sizə deyim ki, mətbuatda bundan bağlı kifayət qədər məlumatlar gedib. Ölkənin çox ciddi problemlərində biridir ki, biri ondan ibarət ki, mətbuatın səsləndirdiyi fikirlər ümumiyyətlə məmurlar tərəfindən ciddi alınmayıb. Prezident administrasiyasındakı belə deyək ki, mətbuatla məşğul olan strukturların belə deyək ki, mətbuatda gedən informasiyaların doğru dürüst araşdırılması ilə bağlı hər hansı bir belə deyək ki, həvəsi, rəyi ümumiyyətlə baş vermədiyinə görə mətbuatda həyata keçir, mətbuatda səsləndirən bu fikirlərlə bağlı heç bir araşdırmalar, təsvirlər olsun ki, aparılmayıb. Qayıdıram seçki məsələlərinə. Bəli, verilişimizin də sonuna çox təəssüf ki, az qaldı, yəni 4 dəqiqəlik proqramımız. Seçki məsələlərinə, mən konkret olaraq, mən həm 2010-cu ildə, həm 2020-ci ildə seçkilərin favoriti olmuşam. Mən və özümlə bağlı bunu demək bir qədər doğru olmasa da, mən çəkinmədən deyirəm ki, seçkilərin qalib olmuşam. Yalnız həmin William Aziyevin o seçki komandası ki, hansı ki özü formalaşdırıb, o seçki komandasının seçkiləri inanılmaz dərəcədə saxtalaşdırıldığına görə bizdə seçkilərin yalnız qalibi yox, təyinat alınmış kimlərsə parlamentdə təmsil olunur. Və bu tendensiyanın özünə son qoymasaq, bizim apardığımız islahatların hər hansı bir əhəmiyyəti olmayacaq. Sözün qüvvəti olaraq, mən 2015-ci ildə Salyan 59 sayılı seçki dairəsindən deputatlığa namizəd oldum. Eyni taleyi mən də yaşamışam. Seçkiyə insanların gəlmə faizini bilirsiniz. Bəli, bəli. 8-10 faiz gəlir. Bəli. Və seçkidən sonra apardığı monitoringin nəticələrində məlum oldu ki, mənim səsimi 6 dəfə azaldıblar. O dönəmdə deputat təyin olunan şəxsin səsini isə təxminən 20-25 dəfə artırmışlar. Yəqin siz də bu yaşamışsınız. Mən nəyi demək istəyirəm? William Hacıyevin həbsindən sonra bu icra başçılarının həbsindən sonra Yeni Azərbaycan Partiyasının rəhbərliyində təmsil olunan şəxs deyir ki, biz məyusuz ki, bunlar Yeni Azərbaycan Partiyasında təmsil olunublar. Fakt budur ki, ölkədə parlament seçkilərini, Yeni Azərbaycan Partiyasının təmsil etdiyi icra hakimiyyətliləri, icra hakimiyyəti strukturları həyata keçirir. Bunu bir hakimiyyət görmürdü. Çox gözəl görürlər. Məsələ burasındadır ki, biz ümumiyyətlə, ölkədə ciddi dəyişikliklər baş verməsi üçün siyasi islahatlara start vermək lazımdır. Birinci növbədə seçki administrasiyasının tərkibi ilə bağlı çox ciddi narazılıqlar var və yenilənməlidir. Siyasi partiyalara baxış tamamilə dəyişməlidir. Müxalifət ovuna çıxarılması ilə bağlı belə deyək ki, arzular və bu həyata keçirilən proseslər dayandırmalıdır. Azərbaycanda barış cəmiyyəti qurmaq lazımdır və bu barış cəmiyyətinin o vaxt qurula bilər ki, tamamilə yeni siyasi islahatlar start versin. O cümlədən də bu siyasi islahatlar startın mərkəzində seçkilər dayanır. Mən hesab edirəm ki, regionlardakı 2019-cu ildə keçirilən həm bələdiyyə seçkiləri nəticələri ləğv olunmalıdır, həm parlament seçkiləri nəticələri ləğv olunmalıdır və bütün beyin mərkəzlərinin iştirakı ilə çox ciddi araşdırmalar aparılmalıdır. Bütün siyasi müxalifətin iştirakı ilə yeni bir, belə deyək ki, barış komissiyası yaradılmalıdır və bu yeni bir deyək ki, seçki sisteminin nəticələrlə formalaşmış, demokratik seçkilərin nəticələrindən formalaşmış həm bələdiyyələr, həm parlament formalaşmalıdır. Eyni zamanda həmin bu oğru icra hakimiyyətlərinin səlahiyyətləri demək olar ki, azaldılmalıdır və yaxud da ki, yerli icra hökumətlərinin səlahiyyətləri ləğv olunmalıdır. Tamamilə strukturlar ləğv olunub, onların səlahiyyətləri bələdiyyələrə verilməlidir. Mən düşünürəm ki, xalq tərəfindən etimad qazanmış və xalq tərəfindən oy alıb seçilən bələdiyyə şurasının üzvləri bu vəsaitlərin hər qəpiyinə qədər şəffaflığı təmin edəcəklər və hər qəpiyinə qədər vətəndaşlar qarşısında hesabat verəcəklər. Bir məsələni istəyirəm vurğulayaq. Bizim imişli ilə bağlı başqa bir məsələni, çox önəmli bir məsələni William Hacıyevin dönəmində Araz çayının üzərində 100-ə yaxın qum çınqıl karxanası var. Eyni zamanda həmin, demək olar ki, Araz çayının ekoloji mühiti, tamamilə ekoloji tamlığı pozulub və bu çox ciddi bir abırçılı bir vəziyyət yaranıb və bu istənilən bir şəxs öz üçün bir ələk, bir neçə kamaz avtomaşını və bir neçə elevator quraşdırıb çayın üzərində o çox ciddi gələcəkdə fəsadlara gətirib çıxardacaq. Mən başqa bir məsələlərə də istəyirəm bu məsələdə xüsusi bir, deyək ki, cəzasızlıqla bağlı bir məsələni diqqətə çatdırım. Cəzasızlıqla bağlı, bizim ardıca bir dəqiqə vaxtımız qalıb, onu sizdən eşidəcəm. Deməli, William Hacıyev
Dövlət Təhlükəsizlik Xidmətinin həbsxanasında olduğu dönemde oğlu onun yanına gelip ve böyle bir çamadanla gelip onu ictimailəşdirən Rüfət Səfərovun Facebook hesabı uğurlanıb. Yani bu cəzasızlığın bariz bir nümunəsidir. Yəqin mən sizin sözünüzü Rüfət olarak bəli, bu cəzasızlıq mühiti ilə bağlı mən istəyirəm bir məsələni. Təsəvvürləyin ki, bu indiki icra hakimiyyəti başçılarının əsas hədəflərindən də biri nə olub? 18 il, 17 il bu icra hakimiyyəti başçılarının öz övladlarını, qardaş uşaqlarını güc strukturlarında yerleştirmek. Təsadüfü deyil ki, korrupsiya qarşı mübarizə baş prokuror yanında, korrupsiya qarşı mübarizə idarəsində Vilham Hacıyevin oğlu həmin idarədə prokurorluqda çalışır. Çox böyük ehtimal ki, digər rayon icra başçılarının, həm Mədəniyyət Nazirliyinin belə deyək ki, məmurlarının övladları, bu güc strukturu kimi korrupsiya, əgər bir korrupsiya korrupsiyonerin övladı, bəyəm öz atası, korrupsiyoner atası ilə mi mübarizə aparacaq? Mən sizə bir şey deyim ki, hələ 2018-ci ildə İmişli rayon, demək ki, Dövlət Sosial Müdafiə Fondunun rəhbəri və bir neçə rəhbər şəxsləri həbs olundu. Onların üzərində 117 pensiya kartı və 150 az təminatlı ailələr üçün, ünvanlı sosial yardım üçün nəzərdə tutulan kart tutuldu. Və qısa müddətdə onlar həbs dərhal buraxıldı və bu məsələ, demək, belə deyək ki, gündəmdən çıxdı. Bəli, bax, fikir versisi tendensiya baxın. Bütün rayon icra hakimiyyəti başçılarının kabinetlərində hansı nələr tutulur? Həmin o kartlar, pensiya kartları, ünvanlı sosial yardımla bağlı kartlar, eyni zamanda prezidentin məşğulluğundan bağlı rayonlara deyək ki, verdiyi həmin o iş yerləri ilə bağlı aldıqları kartlar bunlardan tutulur. Yəni beləliklə mən təxmini hesablamı aparmışam. Yalnız bu kartlardan hər ay 45-50 min manat yalnız bunlar, belə deyək ki, bankomatlardan pul çəkirlər. Cəmat 190 manata görə təsəvvür edin, bu durumda nə əziyyətlər çəkir. Mən seçki ilə bağlı bir məsələyə də istəyirəm. Qısa bir epizodu deyim ki, bizim kimin bu 9 fevral seçkilərində, demək, İmişlin bir Murğuzallı kəndində Dursun adında bir komissiya sədri vardı xanım. O xanım çox... belə deyək ki, ağcasına nəticələr saxtalaşdırdı və bizim müşahidəçilərimiz, digər namizədlərin müşahidəçiləri nə qədər elədilər o seçki qutusunu onun əlindən ala bilmədilər və o gətirib onu icra hakimiyyətində çıxardanda Vilyam Hacıyev iclasda bir söz nə dedi? Dursun xanıma demişdi ki, indiyə qədər tarixdə deyilən Həcər mənim üçün boş edin. Sən əsl Həcərsən ki, o boyda kişilərin əlindən bu seçki qutusunu oğurlayıb, gətirib bizim icra hakimiyyətinə. Yəni, Zərdarda da biz gördük seçilən təyin olunan deputat o demişdi. Bütün bunlara son qoyulmalıdır. Bütün bu, belə deyək ki, cəzasızlıq mühitinə son qoyulmalıdır. Mən düşünürəm ki, prezidentin iqtisadi, deyək ki, təhlil və kommunikasiya idarə, belə deyək ki, idarəsi var. O, oradakı oturan o təhlilçilər, Prezident Ehtiyat Fondundan və digər vəsaitlərin rayonlara bölüşdürməsi zamanı çox dəqiq iqtisadi təhlillərlə qoymalıdırlar ki, bu qədər vəsait burada artıqdır mı, ya əskiydi mi? Çox gözəldir, qarbək. Yəni, bütün oğurluq senarisi əsasən yönəlib Prezidentin Ehtiyat Fondundan rayonlara ayrılan vəsaitlər üzərində və bu da hər, deyək ki, 8 illik Vilyam Hacıyevin rəhbərliyi dövründə təxminən 40-45 milyon manata yaxın vəsait edir. Təşəkkürlər İlqar Bey. Mən bir daha sözümün əvvəlindən qayıdıram və verilişimizin vaxtı sona çatdı. Əgər həbslər həyata keçirilirsə və korrupsiyaya qarşı mübarizə gedirsə, burada onların zamanında yoxlamalarını həyata keçirmiş bütün hüquq mühafizə sistemi, hətta prezident aparatından ora təhkim olunmuş şəxslərin kuratorlar mütləq bu prosesdə yaxasını kənara çəkə bilməz. Zəncirvari bir sistemdir, setavoy bir sistem deyirlər buna və mən düşünürəm ki, bunların hamısı bu korrupsiya şəbəkəsinə daxildirlər və yalnız bir icra başçısını həbs etməklə deyil, bütünlükdə o şəbəkənin həbs olunub, dövlətdən uğurladığı vəsaitlərin dövlətə xalqa qaytarılmasını təmin etmək lazımdır. Əziz izləyicilər, bir daha nəzərinizə çatdırıram ki, 24 dəqiqəlik bugünkü proqramımızın qonağı Sosial Strateji Tədqiqatlar Mərkəzinin prezidenti, keçmiş deputatlığa namizəd, yəni İmişli rayonundan deputatlığa namizəd İlqar Hüseyin deyildi. Sağ olun, sağ ola qalın. Təşəkkür edirəm. Siz sağ olun. Sağ olun.